Yəni mən Qarabağ Azərbaycan icmasının tapşırığı ilə biz rayonlar üzrə 1988-ci ildə ordan departamentasiyə olan insanlarımızın sağalaşdırmasının, sağ onların dəyərləndirilməsinin məsul olduq. Rusiyalar bu dəqiq hərçisi məndə var. Siz təsəvvür edin ki, açırsan bir evdə, bir ailədə deyək ki 10 nəfər, 15 nəfər Yəni aradan adam çıxır. Görsünüz bu, bu əsərlər bizim şərtlərdir. Çənd, Bunların hamısını mən ə, indi ümləşdirirəm Zəngəbəsrə rayonunda. Bax bu sənəd bizim demək vaxtilə vaxtilə. Görürsüz bu köhnə sənəddir. 35 il qorunubdur. Bizim sabitlikdə Seyyid müəllim işləyirdi. Seyyid müəllim bizdə həm də məktəb direktoru olmuşdur. Gəlmişdi bu axınlarda bura. Dedi 35 ildir bunu qoruyuram. Dedi ancaq həm də mənim müəllimim olmuşdu. Dedi ancaq sənə bunu etibar edə bilərəm. Bunu verdi mənə. Burada təsərrüfatlar, təsərrüfatlar var çöynədən. E, i̇llər bundan əvvəlin silahlardı. O bunu mənə etibar elədi və mən hazırda burdan baxıram da bəzi şeylərə də burdan da baxıram. Siyahları amma 88-ci idi. Bir-bir işlədi. Bütün çənd izmaları, 18 çənd izması var. Hamısı bir-bir işlədi. Siyahları dəyəkləşdirdik. Amma e, bax dediyim kimi Ermənlər təsəvvür edin ki, bu siyahlara baxıb, siyahlara baxıb çox narahat olurlar. Yəni bu qədər gözdəmdir. Bu qədər əhali olar mı? Bu qədər indi baxın mən bunu siyardım nümayiş etdirim ki bizim qardaşlar e, görsünlər. Bu bizim şahətdir. Bu bizim şahətdir. Bu əl yazmalarla mən özüm çıxdım şəxsən söz şairimiz. Heç kəs etibar eləmədi. Öz şairimizi eləm. öz özüm çıxdım. Görürsüz burada nə qədər əl yazmalar var, baxırsınız? Bax bunun hamısı fikrin, fikirlədim. Niyə? Biz bunu çıxdamasak, biz nəsil Bizdən sonra heç bir nəsi bunu işləyə bilməyəcək. Çünki biz canlı e, fakt artıb lärik. Baxırsınız. Bizim kənddə 5-3 nəfər yaddan çıxa bilər ya yox. Onları da bu gündə, günü bu gündə təqrirləşdirirəm. Bizim e, demək, İnzivan İdarətinin sədri Əzəzadəovun şəxsən özünə bunları mən ünvanlayıram. O əlav olduqsa da. Yəni Ermənlər ruh qeydiyyat idarələrində görəndə ki, bir ailədən, şivəsiz, bir ailədən bu qədər adam var. Bu məndə varsa, məndə varsa, bu xonlarda da var idi. Onu da qeydiyyatına apardılar. Uşağa ad verilirdi, ad qoyulurdu, hamısı qeydiyyatdan keçirdi. Və görəndə ki, bir ailədə 10 nəfər, 12 nəfər, xüsusilə bizim Zəngəbasar bölgəsində. İndi tez təsəvvür eləyin ki, bayaq sadaladım, o qədər zulmlara və sərə baxmayaraq cəmatımız məktəb tikdirdi, kolxoz demək 10 liya çəkdi. 7 liq o məktəb verildi uşaqlara. Rahim. Kəndimizin 3 korpus böyük ferması var idi. Orda nə qədər mal heyvan saxlanılırdı. Sonra bə sual verdiniz adət-ənənə. İndi mən gəlirəm adət-ənənə məsələsinə. Bizim Yəni Azərbaycanların həm orada yaşayan, həm burda yaşayan Azərbaycanlıların Novruz bayramı deyilən bir bayramımız var da, düzdürmü? Novruz bayramını bütün atributları ilə yüksək səviyyədə keçiririk. Yəni e, nələr olmalıdsı? Orda nələr nəzərdə tutursa bayramda. Bayram əsas bu bayramın e, demək fəlsəfəsi nədir? Torpağın oyanışıdır üzdümü? Yazın gəlir. Yazın gəlir, torpağın oyanışı, elədimi? Və onu biz bayram edirdik. Adında Novruz qoymuşdu, elədimi? Və orada e, müxtəlif oyunlar var idi. Məsələn, deyək ki, fəlsəfəsini dedik bir başqa. Biz onu bayram edirdik və bu bayramın da elementləri yumurta döyüşdürmədən tutmuş, nə bilim, e, bayramçı ən çox da bayramçalıq bir-birə də sovqat aparırdlar. İbrəhimə Bir məsələn mən ona göndərirdim, o buna göndərirdi. E, Təsəvvür elə ki, düşənlər e, barışıxdılar. Təsəvvür ki, birindən biraz inciyibsən, amma o sabahının çipa gətirir. Pay gətirib bunu başa düşürdülər ki, mənim adımı anıb. Mənim adımı anıbsa, demək mənə qarşı əl uzatdı. Mən bu halı havada saxlayan maram. Bütün kənd axşam olanda pay aparan öz uşaqlar aparırdılar, e, qayınaşırdı atasqonaşırdı. O ora gedirdi, bu bura gedirdi. Uşaqların hamısı sizlərə ki pay aparsınızlar. Niyə? Çünki pay qəbul edən adam o uşağa bir dənə yumurta verirdi, bir çorap verirdi, dəsmal verirdi və s. Uşaqlar sevinirdilər. Bayramı elə şəkildə gətirirdi ki, sanki insanların hamısı bir-birindən bayramlaşırdı, bir-birinə xonça aparırdı, gətirirdi, mehribanlaşırdı, mehribançılıq yaranırdı. Bu ə, adət olaraq Yəni bir eee e, bizim, bizim cəmiatımız tərəfindən, hər tərəfindən bunlar icra e, olunurdu o dövrdən biz tərəfindən. Məsələn, Qurban bayramı keçirilirdi. Qoşlar bəzənirdi. Qoşları gün. Mən bu barədə yazılarım da var. E, o nişanlı qızın evini apararlardı, göndərirlərdi. Şokoladlarla, azadlan bəzənirdi. Yəni nən e, var idisə, hamısını bütün qaydalara uyğun olaraq keçilmişdir. Dini bayramlar necə keçir? Dini bayramlar bəx e, qeyd etdim. E, demək, bizdə Qurban bayramını qeyd elədim. Qurban bayramı. Bu əsas bizdə dini bayram Qurban bayramı e, yəni müsəlman aləmində nəzərdə tutulur. Amma <coughs> deyək ki e, oruçluq vaxtı düzd o vaxt oruçdan narazı olurdu. Ancaq dəyəm ki, onlara hörmətlə yanaşılırdı. Onların ə, bu iftar vaxtları böyür başda olan insanlar çalışırdılar ki, onlar da bir bayram əhvalı av yaradırdılar. Əslində ə, o tək oruçluq Ramazan ayı ac qalmaq elə deyə bir şey deyil ki, orada bir çox onda fəlsəfəsi, muxtarif məsələlər var, həm dini yazıları, həm bizim böyüklərimizin dedikləri var. Yəni onu da insanlarımız davam elətdirdilər. Dini bayramlar əsas bunlar idi. Sonra deyər ki, Qurban bayramı günlərində deyirdilər mənim yadımda da anam deyirdi əvvəlcədən heyvanı alıb təqbir yemək lazımdır. O təqbir yemək sözünü özünüm ən başa düşmürdüm. Amma nə deməkdini anlayırdım. O proses olaraq nə deməkdir anlayırdım. Sanki sanki nişanlayırdılar bunu bu heyvanı təyirlədik. Yəni onu başqa adama satmaq olmaz. Sənin adiyə değildi. Mən də bunu təyirlədim. Bunu ıı, Qurban bayramı günü kəsəcəm. Ta onu başqasına istəyən gətirib 1 milyon pul versin satmaq olmaz. Təyirləşmiş heyvan diyor, olmaz. Ə belə heyvan kəsirdilər, bəzi adamlar ıı, pay olaraq bir-birlə bölüşürdülər. Bəzi adamlar kəsib paylırdılar. Yəni əsas ıı, Qurban bayramı idi ki, Salam aləmdə bilirsiz ki, əsas Qurban bayramı da bir bayram olaraq bunu qeyd edirik, keçiririk. Dədiyim kimi Ramazan ayları e, oruç tutanların iftar vaxtları və digər vaxtlarda e, bunlara xüsusi hörmətlə yanaşılırdı. Məsəl onların yanında yemək yemək, onlara nəsə əsəbi, əsəbləşdirmə zədi olmazdı, deyirdilər, qulaqdı, filandı. Və bir də var e, dini mərasimlər. Ləsə, dini mərasimlərdə biz ə çox qaydalara uyğun. Yəni ənənələr xasıdır. Onlar gözləyərək ta ə, özümüzü döyər, şapartıyaraq yox. Digər şey aşura günləri, yəni məhərrəmlikdən söhbət gedir. Ə, bayram günü deyil onlar, bilirsiniz ki, orada ə, imamlara qarşı baxıcılıq olunubdur. Onlara qətl ediblər. İnsanlar bu ağrı acıya öz münasibətlərini göstərirlər. Osa məclərlərdə yığılırdılar. Məclərlərdə ağsaqqallar yaxşı söhbətlər eləyirdilər. Bəzən deyək ki, müəyyən e, e, tərbiyəvi e, o xarakterli söhbətlər eləyirdilər. Dini adiyəsi yoxdur, amma tərbiyəvi xarakterli söhbətlər eləyirdilər.